Ermənistan parlamentindəki hökumət saatı ləğv olunub. Publika az xəbər verir ki, bu barədə Başnazir Nikol Paşinyanın liderlik etdiyi Mənim Addımım fraksiyasının rəhbəri Lilit Makins bildirib. Qeyd olunub ki, son zamanlarda Başnazir və nazirlər çox böyük bir iş yükünə sahibdirlər. Buna görə Mənim Addımım fraksiyasından olan deputatların da əksəriyyəti parlament zalına gəlməyəcək.